baş salmaq lazımdır, qışqırır. On belə bəd əxlaq adamdır, amma cəmaat namazına da hər gün gəlib gedir. Əməl edir dinin göstərişinə. Amma əxlaqi məsələdə, əxlaqi göstərişlərdə problemi var. Ana hicab əhlidir, hicab taxır. Amma görürsən, evdə məsələn qəlb qırır. Bir söz deyirsən, elə cavab verir ki, adamın qəlbi sınır. Amma hicab da taxır. Kamil riayət edir hicaba, evdə qəlb qırır. Əxlaqi nöqtəyə əməl eləməyəndə dinin göstərişinə əməl eləmək təsir qoymur. Dili ilə sancır, dinə əməl eləyir, hicab taxır. Amma dili sancan adamdır. Əxlaqi tərəfində problem var. Bunun əxlaqi tərəfi yoxdur. Peyğəmbərə gəlib dedilər ki, bir nəfər xanım var, namaz əhlidir, oruc əhlidir, məscid əhlidir. Amma dili ilə ətrafdakılara əziyyət verir, incidir. Yanındakılar onun dilindən amanda deyil. Mümkündür dili ilə elə bir kəlmə deyə ki, adamın qəlbi sına, abrı gedə və yaxud başqa şeylər. Peyğəmbər demir ki, bu namaz qılan, məscid əhli, oruc əhli, bu. İndi bir dənə də mənfi xüsusiyyət var. Peyğəmbər bir deyir, la xeyrə fiha, bu adamda xeyir yoxdur. Onun vücudunda xeyir yoxdur. Bu boyda əməllə, namazı, orucu, məscidi. Dinin göstərişləridir bunlar, namaz qılmaq. Əxlaqlı olmaq anlamında deyil. Oruç tutmaq əxlaqlı olmaq anlamında deyil. Oruç tutmaq dinin göstərişidir. Bu adam da dinin göstərişinə əməl eləyir. Mümkündür bir adam dinin göstərişlərinə əməl eləyir, amma əxlaqi göstərişlərə əməl eləmir. O adamın sözü təsir qoymayacaq. Hiyə min əhlin nar. Peyğəmbər buyurub, bu adam, bu xanım cəhənnəm əhlidir. Çünki əxlaqi rəftarları yerində deyil. Bu, əməlinə görə əzab görəcək. Bəzən valideynin əməli yoxdur, əxlaqı yerində deyil. Amma belə zahirən şəriətə əməl eləyir. Halal nədir, haram nədir, vacib nədir. Bunlara əməl eləyir, amma əxlaqı məsələlər yerində deyil. İnsanın əxlaqı bais olur, övlad dindən uzaq düşür. İnsanın dinə əməl eləməyi yox, əxlaqı bahis olur, övlad ya dinə aşıq olur, ya dindən ümumiyyətlə uzaqlaşıb, qaçıb gedir. Baxıb deyir, əgər din budursa, dindarlıq budursa, demirəm, amma bu baxış düzdür, bu baxışın özündə də nöqsan var. Amma belə olur, praktikada belə olur. Övlad baxır, deyir, əgər din budursa ki, atam hər gün cəmat namazında iştirak edir, amma gəlib evdə acı dildi, bəd əxlaqdı, ancaq qışqırır, ancaq vurub sındırır, dağıdır, tökür. Deyir, din budursa, mən bu dindarlığı istəmirəm. Nəyimə lazımdır bu dindarlıq? Baxır, bunu görür. Əgər ana hicab taxır, amma dili ilə sancandırsa, qəlb qurandırsa, deyir, əgər din budursa, hicab taxmaq budursa, mən neynirəm bu hicab taxmağı? O məhəbbət yoxdursa onun altında, o səmimiyyət, səfa yoxdursa, elə o bunun üstünə qışqırır, bu onun üstünə qışqırır, amma azam veriləndə hər ikisi dəst namaz var, yer namaz qılmağa. Bu din budur. Baxır, övlad buna baxanda deyir, mən bu dini istəmirəm, bu dindarlığı istəmirəm. Əgər namaz budursa ki, bu qıldığın namaz heç səni düzəltməyib, övladı necə düzəldəcək? Səni islah eləməyən namaz sənin övladını necə islah eləyəcək görəsən? Sənin özünə təsir eləyə bilməyən namaz sənin övladına necə təsir eləyəcək? Mən bu namaz qılmağı istəmirəm. Bəzən dindar valideyn səbəb olur, övlad dinsiz olsun. Bu belə olur ha bəzən. Bəzən valideynin dindar olmağı övladı dindən uzaqlaşdırır, qaçırdır. Çünki valideyn zahiri dindardır, zahiri məsələlərə riayət edir, amma batin yoxdur, kök yoxdur, əxlaqi tərəfi yoxdur. Peyğəmbər buyurur, əgər istəyirsinizsə, ailəvizi cəhənnəm odundan qoruyasınız, əməl sahibi olun. Bu bir. İkincisi göstərişi budur, Peyğəmbər buyurur, və zəkkiruhum billah, əgər istəyirsinizsə, övladlarınız, ailəviz cəhənnəm odundan xilas olsun, Allahı yada salın, Allahı onların yadına salın. Elə eləyin, Allahı yad eləsinlər, Allahı zikr eləsinlər. Necə?
Baxın, Peyğəmbərin məqsədi bu deyil ki, sən elə təsbihi ver evdə hamının əlinə, denən ki, bütün günü zikr eləməlisiniz. Məqsədi bu deyil. Məqsədi budur ki, ailənin fəzası düzgün olsun. Ailənin mühiti düzgün olsun. Mühit Allah'ı insanın yadına salsın. Ailədə belə bir mühit yaratmaq lazımdır. Kristiyir isə ailəmiz də cəhənnəm odundan xilas olsun. Ailədə bir Allah'ı zikr eləmək mühiti yaransın. Evə girəndə artıq biləsən ki, bu evdə Allah ətri gəlir bu evdən. Allah iyi gəlir. O mühitdə insan qəflətə düşməsin. Bax, Allah'ı zikr eləyən mühit, yəni bu. Orada oturanda qəflətə düşmürsən, Allah'dan uzaq düşmürsən. Artıq puç şeylər barəsində düşünmürsən, puç xəyallar qurmursan, həqiqət axtarışındasan o evdə, o mühitdə. O mühit ki, orada adam günah eləmək istəmir. Bax, belə bir mühit yaratsın, ailən də cəhənnəm odundan xilas olar. Məsələn, təsəvvür edin, getmişsiniz, artılı bəhcətlə bir evdə yaşıyorsunuz. O evdə günah eləmək istəyərsən, o evin mühitində qəflətə düşərsən, heç vaxt düşməz adam. Peyğəmbər buyurur, siz, necə siz yerdən göyə baxanda ulduzlar nur saçır, göydən yerə nur saçır, göydən də yerə baxanda bəzi evlər nur saçır. Necə yerdən göyə baxırsan, ulduzu görürsən ki, nuru var. Göydən də mələklər yerə baxanda bəzi evlərə baxılır, görür, nur saçır ulduzlar kimi. O evlər ki, orada Allah yad olunur. Allah zikr olunur. Bir ev ki, orada məsələn, bir nəfər süb namazından qabaq durub, dəstəmaz alıb. İstəmirəm ibadət elə. Bir səccadənin üstündə otur, bir 10 dəqiqə düşün. Düşünmək özü böyük ibadətdir. Düşünmək özü bəzən gecə namazından çox insanı qabağa aparır. Otur səccadəvin üstündə tək. Daha telefonva zəng gəlmir həmin vaxtı. Uşaq səni mani olmur, ailə məsələləri, ailə problemi. Həmin vaxtı heç bir məsələ yoxdur. Heç bir problem, hamı yatıb, sakitçilikdir. Səni məşğul edən heç nə yoxdur. Bir 10 dəqiqə özü və həmin vaxtı vaxt ayır da. Oturur da bir düşün. Sən kimsən? Nə işlə məşğulsan? Bu yaşayışın adı nədir? Bu yaşayış səni hara aparacaq? Nə olacaqsın? Bunun axırı nə olacaq bu yaşayış? Bir düşün, bunları bir düşün. Sonra vaxt olmayacaq, sonra fürsət olmayacaq. Sonra bir də bizə bu fürsəti verməyəcəklər, ged otur, düşün, gör, nələr olacaq. Bugün onlara elə. Bu ailə mühitini yaratmaq lazımdır. O mühit ki, orada məhəbbət hakimdir. Nifrət, düşmənçilik, ikinci durət hakim deyil. O evlər nuranidir. O evlər, Peyğəmbər buyurur, göydən də yerə baxanda o evlər ulduz kimi işıq saçırlar. Çünki bir nəfər alnını qoyub torpağa, səcdədə Allahı zikr edir məsələn. O ulduz kimi yerdən göyə nur saçır. O ev ki, kişi ilə xanım orada bir-birinə hörmət qoyurlar. Orada övlad da baxıb təbii ki, iki qat hörmət qoyacaq. Neynəmək lazımdır? Quran buyurur, əgər qadınla kişi bir-birlərinin əxlaqını bəyənməsələr, xoşlamasalar, kişi qadının əxlaqını bəyənmir və yaxud qadın kişinin əxlaqını bəyənmir. Bu da sonradan çıxan məsələdir. Əvvəldən, hamı əvvəldə tanış olanda bir-birinin o bədəxlaqını heç kəs göstərmir ki. Hamı bir-biri ilə mehriban, səmimi, məhəbbətli, mümin kimi göstərəcək, əməl əhli kimi. Belə də əvvəldə hər şey mehriban gedir. O bir müddətdən sonra görürsən ki, o yoxdur. O qutardı. İndi başlayır o həqiqi, o içimizdə olan şeylər çıxmağa. Görürsən ki, bu belə dörümüş. Əxlaqı xoşuma gəlmədi. Neynə mənsən? Quran buyurur, əvvəli budur ki, əvvəla aşiruhunna bil məruf. Birdən yaşadınız, gəldiniz, çatdınız bir yerə ki, bir-birinizin əxlaqını artıq bəyənmirsiniz. Buyurur, xanımla kişi gərək bir-biri ilə yaxşı keçinsinlər. Həmin vəziyyətdə. Yaxşı rəftar eləsinlər. Sonra buyurur, fəin kərihtumuhunna. Əgər onu xoşlamasınız, da keçinə bilmirsən, xoşva gəlmir, əxlaqı xoşva gəlmir. Neyniyəsən?
Quran demir ayrılın, da gördün ki, əxlaqı xoşuna gəlmir, ayrılın, qutarsın. Əksinə, Quran buyurur, fəəsa, ən təkrəhu şeyən və yəcəaləllah fihi xeyrən kəsirə. Allah demir, təlağa tərəf gedin. Allah başqa yerə aparır, buyurur. Çox vaxt, əgər bir-birinizin əxlaqından xoşunuz gəlməsə, Allahın cavabına baxır, buyurur, çox vaxt. Siz bir şey xoşlamırsınız, sizin bir şeydən xoşunuz gəlmir, amma xoşlamadığınız şeyin içində Allah sizin üçün xeyirləri qoyub, özdə xeyrən kəsirə, sizin üçün çoxlu xeyirlər var. O xoşlamadığın içindədir. Mümkündür, xanımın əxlaqı sənə xoşuna gəlmir, Allah deyir, o bəyənmədiyin əxlaqın içində Allah xeyir kəsir, çoxlu xeyir qoyub sənin üçün. Çoxla sən bir şey bəyənmirsən, bəyənmədiyin içində xeyir var. Bəyənmədiyin içində xeyir var. Uşaq səhər 6-da durub 7-də məktəbə getmək istəyir, onu bəyənmir. Amma bəyənmədiyinin içində xeyir var. O gərək o işi görsün. Xoşlamırsınız, amma Allah sizin üçün orada xeyir qoyub. Bəzən insanın bir şeylə xoşu gəlmir, amma bilmir, xəbəri yoxdur ki, elə o xoşlamadığının içində xeyirlər yatıb. İnkişaf, insanın inkişafı insanın xoşlamadığı şeylərin içərisindədir. Bu bir dənə dünyada qanundur, bu həmişə belə olur. Bizim xoşladığımız şeylərin içində az vaxt ola bilər ki, orada xeyir olsun. Çox vaxtı, əksər vaxtı bizim xoşlamadığımız şeylərin içində çoxlu xeyirlər yatıb. Biz onu xoşlamadığımız olaraq getmirik və xeyirdən məhrum qalırıq. Seyyid Qazinin şagirdlərindən biri olub bu. Seyyid Haşimi Həddad. Məşhur bu, arif olub. Allah dostu olub. Çox mənəvi bir insan imiş bu adam. Çünki bu da arif olub. Seyyid Haşimi Həddad evində xanımının anası ilə problemi var. Bu Həddad özü böyük övlüyə olub. Bunun evində xanımı ilə anası yola getmirmiş. Yəni, bu ikisinin arasında problem var imiş. Hər gün evdən çıxanda da təhqir edirmiş. Hətta söyürmüş. Seyyid Haşim Həddadı söyürmüş. Bir gün gəlir ustadının yanına. Deyir, mən xanımın təlağını vermək istəyirəm. Mən də buradan o tərəfə yaşayam. Hər gün mən gəlirəm dərsə, mənim işim mənəviyyatla bağlıdır, mən cəmata zikr öyrədirəm, əməl öyrədirəm, mən hər gün evdən sana təhqir eşdirəm, söhüş eşdirəm. Bu, hər gün məni təhqir edir. Anamla da yola getmir, mənlə də yola getmir. İstəyirəm, təlağını verim, da qutarım. Da yaşaya bilmim. Seyyid Qazi soruşur, sən xanımınla aranda problem var? Deyir, yox. Deyir, onda haqqın yoxdur. Haqqın yoxdur, onu təlaq verirsən. Sənin riyazətin, sənin nəfsinlə mübarizən, sənin əməli göstərişin ki, sənə əməli göstəriş verirəm, verməliyim, bax budur. Onunla yaxşı keçinmək. Seyyid Haşim deyir, mən bir gün də gəldim evə, hava çox isti idi. Çox isti. Deyir, qapıdan ki, içəri girdim, məni gördü, başladı yenə təhqir eləməyə. Belə yenə öz adəti ilə başladı. Deyir, heç nə demədim. Evdən çıxdım çölə. Heç nə demədən çıxdım. Deyir, çıxanda gördüm ki, Allah pərdələri çəkdi mənim üçün kənara. Başladım o mənəvi aləmdə olan məsələlər mənim gözümə görsənməyə başladı. Mukaşifə baş verdi. O mənəvi ariflərdə olan bir şeylərdir. Deyir, təzdən girdim evə. Gəldim ona tərəf, elə bildi, mən də gəlirəm ona tərəf ki, ona pis sözlər deməyə. Çünki mən təhqir edib çıxartmışdı, mən də gəlirəm onun üstünə, elə bildim, mən də gəlirəm onu təhqir edeyim. Deyir, çatdım ona, çatan kimi götürdüm, onun əlindən öpdüm. Dedim, ver, əlindən öpmək istəyirəm. Dedim, mən bunu bayaqdan təhqir edirəm, bu mənim əlimdən öpür. Deyir, o gündən sonra ki, məndə bütün pərdələr açıldı, o mənəvi inkişaf baş verdi, həm də o xanımın özündə dəyişikliklər baş verdi. O təhqirlər yığışdı, o söhüşlər yığışdı. Çox dəyişildi. O da Quran buyurur, sizin xoşlamadığınız şeylərin içərisində
Allah buyurur, xeyrən kəsirə, mən çoxlu xeyirlər qoymuşam. Siz bilmirsiniz orada nələr var. Allah bizim xoşlamadığımız şeylərin içində xeyirlər qoyur. Bəzən insanın bir şeydən acığı gəlir, amma Allah orada xeyir qoyub. Allah orada inkişafı, insanın inkişafını orada qoyub. Onda Peyğəmbər buyurur, istəsiz əgər özünüz və ailənizi cəhənnəm odundan qoruyasınız, bir yolu budur ki, əməl əhli olun, özünüz eləyin, sonra deyin. Bir yolu da budur ki, ailənizdə mənəvi bir mühit, bir fəza, Allahı zikr eləyən, Allahı göstərən, Allahı tanıtdıran, Allahdan qəflətə salmayan bir mühit, bir fəza düzəldin ki, həm özünüz, həm əhli əyalınız cəhənnəmdən xilas olsun.